Salam hörmətli izləyicilərim, Arendaz kanalının izləyiciləri. Yeni bir həyət evinin çəkilişinə bizi dəvət elədilər. 5 otaqlıdır, hər mərtəbə monolit betonla inşa edilibdir. Tərtəmiz 3 sot yarım torpağın içərisində inşa edilibdir. Çox əla bir təklifdir, həqiqətən. Mən keçdim evin içərisində baxdım. Super bir təklifdir də, inanın ki, qiymət də əla qiymətdir. 5 otaqlı bir həyət baca da verə, ürəyiniz istəyən. Operator, yaxşı fonda göstər həyət bacanı. Burada əkin sahəsi, belə bir əkin sahəsi ayrılıbdır, hörmətli izləyicilərimiz. Evin çöldən ümumi görünüşünə fikir versiniz. 200 kvadrat metrdir, hörmətli izləyicilərimiz. Otaqlar nəzərə çarpacaq dərəcədə iri otaqlardır. Mətbəxi həmçinin. Təkrar yenə qeyd edirəm, hər mərtəbə monolit betonla tikilib, cütdaşla inşa edilibdir, axıra qədər kupcalı. Operator, yaxınlaşa evə tərəf. Gözəl kiversiz tamet daşlarla üzərlibdir. Həyət bacası süperdir. 2 sotdan çox həyəti qalıbdır. 2 sot nə qədər həyəti qalıbdır da belə deyək. Gördüyünüz kimi 6-7 daşın üzərində dayanıbdır. Deməli, burada son yekun işlər qalıbdır, hörmətli izləyicilərimiz. Bak, eyvan yığılacaq. Çox gözəl bir eyvan sahəsi var. Oradan da sizə həyətini təqdim edəcəm. Eyvanın məhəccərləri bağlanacaq. Zirzəmisi var, geniş zirzəmisi var. Zirzəmisinin qapısı qoyulacaq. Deməli, evimizin giriş darvazası hələ qoyulmayıbdır. Deməli, bir dənə balaca qapıdır, kaletka qapı fikir versiniz. Bir dənə də pultla idarə olunacaqdır, domofon sistemi də yığılıbdır. Bir dənə də pultla idarə olunan maşın salmaq üçün geniş bir jalüzlü darvaza olacaqdır. Yaxın günlərdə 5-3 gün içərisində o da qoyulacaq. Ev tam hazırdır evin içərisi. Buradan evin yanlarına fırlanmağa xod var. Arxasına da keçirmək mümkündür. Operator gəl, zirzəmisi də göstərək. Bütün podvallardan xod qoyulubdur otaqların altına keçməyə, artıq əşyaları yığmağa. Su burada daimidir. Suyu var, qazı var, ışığı var, kanalizasiya mərkəzidir. Qırqalan şəhərindəyik, çox əla bir yerdəyik. Evdə deməli inşa edildiyi küçədə birbaşa yola baxır. Tupikdə, dalanda tikilməyib, hörmətli izləyicilərimiz. Çox əla təklifdir. Evlərə mən özüm keçdim, baxdım. Yaxşı aboylar seçilib, divar kağızları. Çox, həqiqətən də çox səliqəli təmir olunubdur. Mərmər pləkanlarla ikinci mərtəbəyə qalxmağa mərmər pləkanlar yığılıb. Hər mərtəbədə hamam tualet var, geniş şəkildə. Yer bütün birinci mərtəbədə betondur və hər tərəfdən istipolla təhsiz olunubdur birinci mərtəbə. Gəl aferin. Buradan da pləkanlar da həyətini bir dəfə göstər, izləyicilər baxsın. Burada belə bir məhəccər düşünürəm ki, olacaq. Ki versiniz, çox genabol, əsl həyətli, bacalı həyət evidir. Burada da belə bir eyvanı var. Yəni, baxanda görünür də belə pis çıxmasın, mənim deməyimə ehtiyac yoxdur. Bahalı qranit daşlarla üzlənilibdir. Ki versiniz, istipol yığılıb bura. İstipolun kollektorunu göstər. Deməli, kombinin kollektoru yığılıbdır. Hamısı bahalı divar kağızlarıdır. Bura mətbəxin qapısıdır. Bura qonaq otağının qapısıdır. Birinci mərtəbəyə tanış edirəm sizi. Girişdə sağda mətbəx, qonaq otağı, yataq otağı və sanitar qovşaq. Bizə müştərilər zəng vurur Arendaz kanalına. Əslində, müştərilərin bir neçəsi bu proyektdə üstünlüyü verir ki, birinci mərtəbədə 2 otaq olsun. Bu evdə də həmçinindir. Birinci mərtəbədə bir yataq otağı var, bir qonaq otağı. Gəl başlayaq mətbəxdən. Belə bir geniş bir mətbəx sahəsi var. Çox əla təmin edilibdir. Pəncərəsi birbaşa həyətinə açılır. Kimiyəsiz, 2 dənə arasında qalınma pəncərəsi mövcuddur. Burada istifoldur. Qranit daşlarla burada üzlənilibdir. Thank you.
Qonaq otağını hal-hazırda çəkib sizə göstərməyik. Gözəl bir qonaq otağı var. Pəncərəsinin qarşısında heç bir maniyə yoxdur. Yəni 3-4 metr məsafə var. Qonşu evdən 3-4 metr məsafə var. Gördüyünüz kimi döşəmə laminatdır. Ən bahalı laminatdır deyərəm ki, döşəməyə vurulubdur. Betonun üzərindən. Yer burada beton monolitdir, burada beton monolitdir. Operativ geniş fondu göstərək. Burada belə bir yatan otağı var. Burada iyi hazırlıdır. Ümumiyyətcə, hörmətli izləyicilərimiz, təkcə yenə qeyd edirəm, mən evə baxdım hər tərəfli, hər mərtəbəyə. Otaqlar doğrudan da iri-iri otaqlardır hər biri. Burada da belə bir yataq otağıdır, pəncərəsi mövcuddur, figur işləmələr işləmələrdir, spot işıqlar bağlanılıbdır, kupcalıdır. Bizim kanalımız Arendaz kanalıdır, abunə olun ki, məlumat gəlsin. Yeni videolar kanala yüklənəndə ilk olaraq sizə məlumat gəlsin. Bax, fikir verirsiniz, beton monolitdir. Bax, hörmətli izləyicilərimiz. Beton monolitdir, asma tavanla yığılacaqdır. Necə lazımdır, təhvil veriləcəkdir. Son yekun işlər qalıbdır. Qiyməti barədə də sizə məlumat verəcəm videonun ilərləyən dəqiqələrində. Fikir verirsiniz, çox rahat qəkanı var həqiqətən. Çox geniş, gözəl, göstər belə hər tərəfdən baxsınlar. İzləyicilərimiz, pləkan da gördüyünüz kimi həm iri ölçüdədir, həm də granit daşlarla yığılıbdır, səliqəli. Buradan da bir pəncərə qoyulubdur, şəbəkə pəncərədir, işıqlandırma üçün. Bu da öz həyətinə baxın. Ha, digər bir pəncərəmiz də burada mövcuddur. Hər tərəfdən evin içərisində gün işığı düşür, hörmətli izləyicilərimiz. Hər bir tərəfdən 5 otaqlı, kupcalı, 3 sotyarının içərisində bizim nömrələr var ekranda. Biri 055 iləndir, biri 077 iləndir. Bizə zəng vurun, biz sizi qarşılayalım, bizim işimiz Xırdalandadır, ofisimiz Xırdalanda yerləşir. Deməli, ofisimiz Xırdalanda yerləşir, köhnə bazardan bir 150 metr, çox yox, 150 metr. Avpark istiqamətində gedəndə yolun sağında yeni tikili bina var. Həmin binanın altında otururuq. Ofisimizin adı Abşeron Əmlakdır. Bizimlə əlaqə saxlayın. Hər büdcəyə uyğun evlərimiz var. Buradan da eyvana keçid üçün bir qapı qoyulub. Həyət bazasını göstər. Çox gözəl eyvanı var. Əla, əla bir atır, əla. Fikir verirsiniz, ikinci mərtəbənin dəhlizinə fikir verirsiniz koridoruna. Çox geniş, rahat öyüdü, həqiqətən çox rahat öyüdü. Divar kağızlarına baxın, hamısı bahalı divar kağızlarıdır. Deməli, burada sanuzeldir, ikinci mərtəbənin sanuzeli. Buranın işini qoşulmayıb, buranı da göstər. Beş otaqlıdır, 200 kvadrat metrdir yaşayış sahəsi. İri həcmli otaqlardır, bax, qeyd etdiyim kimi. Gəl baxaq, operator. Yataq otaqlı, hörmətli izləyicilərimiz. Kompi sistemi çəkilib, televizor üçün antena yeri qoyulubdur. Hamısı bahalı, yüksək yerlərdir, fikir verirsiniz. Orada kondisioner üçün yer qoyulubdur. Yəni, belə deyim də, rəhli evlərdə bir belə yataq otaqlı olur. Yoxsa bir 18-20 kvadratdır bəlkə də. Qapılar da yaxşıdır, sanmalı qapılardır. Yaxşı zamoklar da qoyulubdur, hamısı kişilək vəziyyətdə. Gəl, qatır, gəl. 200 kvadratdır. 3 sotyarında. Buna bax, qəşəkdə bağlıdır hamısı. 200 kvadratdır evdir, 3 sotyarının içərisindədir. Xırdalanlar yətər zaman olduğu kimi. Bax, bir yataq otağı da burada mövcuddur. Çox əla divar kağızları qurublar, gözəl. 5 otaqlı, 2 mərtəbəli. Deməli, 2 otağı aşağıda baxmışıq, birinci mərtəbədə 3, indi göstərdiyim 4, burada 5.
Ümumi işlər peşinizi otağı göstərirəm sizə. Əlavə bir mətbəxi var. İşi sanozer var. Bizə zəng vurun. Qiyməti çox əladır. Bu evin qiyməti 180 min manatdır. 5 otaqlı villa 180 min manata. Zəngimizi gözləyirik. Bir dənə də bəyan işarəsində vurun. Salamat qalın.